Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bu gün sizə 26 iyun 2022-ci ilin astroloji proqnozlarını söyləyəcəm. 26 iyun bilirsiniz ki, Azərbaycanın milli ordusunun günüdür, Azərbaycan silahlı qüvvlərinin günüdür. Hələ Rəsulzadə dövründə, cümhuriyyət dövründə ilk müstəqil Azərbaycan yarananda, Azərbaycan Xalq Cümhuriyyəti yarananda məs ordu və polis, digər hüquq mühafizə orqanlarının eyəlan masa yaranmağa başlamağa başladığı bir dövr idi və ordu da həmçinin 26 iyunda yaratıldı. Tüzdü. 2-ci müstəqillikdə də e, ordu günü yaradıldı. Milli ordu günü dedilər, amma e, yeni hökumət ümumiyyətlə 2-ci müstəqillikdən hətta müstəqillik gününün özünü belə ən böyük bayram, 28 maya bərabər olan e, oktyabrda olan müstəqillik gününü belə e, rəsmi ə e, bayram tədbirindən çıxartdı. Bəziləri ümiyyətlə rəfv elədi. Qalda 26 iyunda olsun bizim üçün Rəsulzadə, Rəsulzadənin yaratdığı Rəsulzadəni xatırladan Xalq Cümhuriyyətini İslam dünyasında və Türk dünyasında ilk demokratik cümhuriyyətin ordusunun yarandığı günü qeyd etmək də şərəfdir. Heç bir problem yoxdur, amma sadəcə yada salmaq da olardı. Konstitusiya günü, millidirçəliş günü, eh belediyə milli ordu günü Məbüğün hər bir kəsi təbrik edirəm. Qarabağ uğrunda, Azərbaycan bütövlüğü uğrunda şəhid olanlara Allahdan rəhmət diləyirəm. Qazillərə tezliklə şəfa tapmasını, haqqının hüququnun tanınmasını istəyirəm. Döüşdə olan hər bir qardaşımıza, hətta döyüşdə olmayıb döyüş üçün, Qarabağ üçün, Azərbaycan üçün zərrə qədər, qətrə qədər iş görən hər bir Azərbaycan vətəndaşına, Azərbaycandan kənarda yaşayan və bu amala xidmət edən hər kəsi təbrik edirəm sizə təbrik eləyin. 23 fevralı hələ də təbrik eləyənlər halı ki halbu ki bizə heç bir aidiyyəti yoxdur, amma siz də bu gün dərs olmasa da, tutaq ki iş olmasa da e, zəng eləyin. Ən azı döyüşçüləri, qaziləri təbrik eləyin. Belə. Və keçə 26 iyunun proqnozlarına görə astroloji mənzərə bu gün necədir? Qoç bürcü Həssə xoşa gəlməzlik gözlənilmədiyin üçün qarşınızda duran vəzifələri, vəzifələri həyata keçirməkdə heç bir problemlə üzləşməyəcəksiniz. Bir sözlə gün ərzində bütün ixtiyar öz əlinizdə olacaq. Buğa bürcü. Bu əsrarəngiz əsrarəngiz bazar günündə daha çox müqəddəs işlərə məşğul olun. İbadətlərinizi saxlayın, hamiya xeyir, xalqlıq diləyin, bəs fikir yaymayın baş fikirləri yayanların qarşısını alın, qarşınıza çıxan şanslardan düzgün istifadə eləyin və ən əsası xeyriyyəçilik e, timsalında daha çox e, addımlar atın. Əkizlər bürcü. E, qarşınızda olduqca düşərlə bir gün durur. Daxilən vicdanlı və təmiz olduğunuzu sübut etməyiniz vacibdir. E, çoxlarına sevinç bəxş edə bilərsiniz bu gün. E, yalnız e, mübarəşə şeylər, müq müqəddəs şeylər barədə düşünün. Xərçəng bürcü. Ötən 10 gündə nail ola bilmədiyiniz maliyyə uğurlarına yetişmək üçün böyük şanslarınız var. Bunun üçün bürcünüzün hakimiyyətdə olmasından da maksimum istifadə etməlisiniz. İyə, həm də indisizim bürcü də hakimiyyətdə aparıcı bürcə olduğunu bilirsiniz. Hə, insanlarla nüçə zamanı da acıdili olmayın. Şir bürcü Saat 16-ya qədər, yəni günortadan sonra saat 4-ə qədər şanslı məqamlarınız çox olacaq. Belə məqamlara rastlaşacaqsınız. İşgüzar danışıqlar aparmaq, köhnə planlara yenidən qayıtmaq, bəzi bir qədər redaktorlar ilə məhdəşmək çox uğurludur. Saat 4-dən sonraki saatlarda isə özünüzü qorumalısınız. Yəni əsəbinizə dəyən işlərdən uzaq durmalısınız. Qız bürcü. İş barədə məsuldur gün olmasa da, Yana yəni, bazar gününə görə deyirəm, iş barədə məsuldur gün olmasa da, nahardan sonra darıxdığınız adamlarla görüşməyə çalışın. Uzaq yola çıxmaq o qədər də uğurlu deyil, e, amma yaxın da yaxın məsafədə olanlarla görüşə bilərsiniz. Sevgi münasibətlərinin tənzimlənməsində də təşəbbüskarlığı ələ alın. Tərəzi bürcü daxilən saat 11-dən 15-ə qədər, yəni 11-dən 3-ə qədər ayaq sayğılığınızı itirməsəniz, gün ərzində ovqacınıza mənfi təsir edə biləcək hadisələrlə rastlaşmayacaqsınız. Yəni 11-dən 3-ə qədər qorunmalısınız, diqqətli olmalısınız. Həm də gün ərzində ümumiyyətlə riskli işlərə getməməlisiniz. Yəni o 3-4 saat ərzində tənzimləb bilsəz özünüzü, sonrakı müddət normal keçəcək. Əqrəb bürcü İctizar görüşlərdə iştirakınız gözlənilir. Belə sövçələşmələrdən ehtiyatlı olmağınız vacibdir. Əks tərqdədə məyus ola bilərsiniz. Tərəddüd etdiyiniz bütün işləri təxirə salın. Başınız çıxmayan, anlaşdığınız olmayan işlərdə də təcrübəli dostlarınızın məsləhətlərindən yararlanın. Oxatan bürcü. Yaxşı olar ki, ehtiyacınızda olan bu təqvimdə fəaliyyətə ara verəsiniz. Bazar günu da tənşəimlər, amma istəyənlərə aiddir bu. Bütün vaxtınızı təbiət qoyununda gəzintidə, əyləncədə yeni simalara, sevimli simalardan gedir söhbət. Sevimli simalarla bir yerdə olmağa həsr ediyin. Necə deyirlər, məhəbbətdən ilham alın. Amma bu gün e, zərərli qidalardan, xüsusən də spirtli içkilərdən uzaq olmağınız çox vacibdir. Oğlaq bürcü. Həddindən ziyadə maraqlı bir təqvimlə üz-üzəsiniz. Rastlaşdığınız adamların əksəriyyətindən sizə sevinç payı düşəcək. Başınızda dolaşa qorxunç və və pis fikirlərindən də e, daşının, çünki bu sizin gözəl ideya qurmağınıza, gözəl planları həyata keçirməyinizə əşhadü məna olur. Su tökən bürcü. Yaxşı olar ki, bu təqvimi daha çox başqa ünvanlarda keçirəsiniz. Mən e, çünki öz evinizdə maraqlı elə bir şey olmayacaq. Yəni qonaq simasında getmək, harasa bir əyləncə mərkəzində olmaq ə e, o piknik deyirlər. Elə bir formada ailəvi getmək olar, yaxın adamlarla gedib bir, yəni bir az məkan, e, ovqat yaxşıdır, amma məkan evdə biraz o qısa qapanma kimi olur. Ona görə bir başqa məkanda başqa simaların olmanız daha yaxşıdır. Əgər işiniz varsa bu gün iş yerində, e, yaxud da e, vaxt ilə işdəyiniz, yaxud da bazar olsa da sizinlə həmkar olan insanlarla rastlaşanda ə bilqədər gücünüz çatmayan sizdən güclü olan və sizə qarşı qərəzdimi deyim, ittahamçım deyim, belə bir adamlardan bu gün qətiyyən uzoğ olun, çünki aləm dəyər bir-birinə gücünüz çatmayacaq bir sözlə, yəni bu qab mətiniz yetmədi üçün həmin adamlara sizə qarşı aqressiv ola bilərlər, bu da sizi ə e, haldan çıxara bilər, o qaçını da aşağı sala bilər. Zaten astrolojiya ndə məramı, mərzə odur ki, bəzi şeyləri öncədə xəbərdarlıq eləyək. Hətta baş verməsə belə ən azı insan nəyin deyir, tədbirli olur. Sizdə bu gün üçün tədbirli olmağınız daha yaxşıdır. Balıqlar bürcü. Sizə gün çox yaxşıdır. Bazar günü üçün çox yaxşıdır. Amma ay sizin bürcdədir, bilirsiniz. Ay da mənə həmişə deyir, mənfer enerjili bəzi günlər uğursuz. Yəni ay bir insanın bürcündə olanda, hansısa bir zodiak işarədə e, bərqərar olanda e, müqavimət gücü biraz azalır, immunitet aşağı düşür, risklərdən uzaq olmalıdır. Yəni yeni işlərə başlamaq, yenə deyirəm, riskli işlərə başlamaq, hansısa bir e, çoxdan bəri uzanıb gələn mübahisələrə girişmək e, ay olanda günlərdə, yəni 2 günə çox olmur bir ay ərzində, ay olan günlərdə eləmək olmaz adətən belə olanda deyirəm elə əldə olan mövqeyinizi qoruyun. adi işlərlə məşğul olun, yetər. Yəni burada da elə təxminən elə deyir. Hətta bu bayəsəyə belə enerji çatmadığı üçün əsəblər çorlana bilər. Yəni bu gün xüsusən də bazar günüdür, oturnevdəyə, gəlin bir mübarək yerə biraz enerji bu dəqiqə xalqımıza o mənəvi enerji ee toplanmaq lazımdır. Mən də canlı yayımlarda çalışıram, o istiqamətə yönəldəm, o istiqamətdə bazardığımı eləyəm. Sizə gedin tutaq, müqəddəs bir ziyarətə gedin, ora saf yerdə hər halda insanlar orada dua oxuyur, orada nə bilin görzəl arzulara düşür. Gedin oturun, yəni bir gözəl təbiətin bir qoyununda oturun. Biraz beyninizi dincəldin, gün yaxşı olacaq. Sabah artıq ən ali əhmiyyətində ay sizin büstdən çıxacaq. Ondan sonra yenə yeni həftədə işləriniz qaydasına düşəcək. Yer gəlmişkən ə haftalık brüşlərdə bildiyiniz kimi Cəhəbət TV-də yayımlanır. Eee hər gün, hər bazar günü saat 2-də növbəti həftənin proqnozları səslənir. Orada baxıb həftəni bərabərdən ümumi bir həftənin proqnozunu canlandıra bilərsiniz təsəvvürünüzdə. Mənnə də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, canlı yayımlarımızı izləməyi unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.